Yeni nörokoronavirus infeksiyası ilə bağlı Azərbaycandakı sanitari-epidemoloji vəziyyət. Ölkə hədəsi arasında virusa yolxanların ümumi sayı və xəstələrin sağalma dinamikası nəzərə alınaraq, xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qisminin yumşaldılmasına qərar verildi. 18 may 2020-ci il saat 00:00-dan .00 etibarən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə Ya şəhərnə SMS icazə ilə. icazə.eqov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə araş əsasında təşk etmək sistemi ləğv olunur. Bülvar, park və istirahət məkanlarına girişə tətbiq olunan məhdudiyyət 10 nəfərdən artıq qruplarda cəmləşmə məhiyyəti ilə götürülür. Restoran, kafe, çay evlərində eləcə də bütün ictimai yaşama məkanlarında müştərilərə yerində xidmət saat 8:00-dan 18:00-a dəək bərpa olunur. İctimai şəbəkələrində qəlyanovadanlıqlarına istifadə isə istisnadır qeyd etdi ki, restoran, kafe, çay evlərində eləcə də bütün ictimai yaşayış məkanlarında xidmətlər pandemiya dövründə Nazirlik Komitəsi tərəfindən təqdim olunan müvafiq sanitariya epidemioloji qaydalara və metodiki göstərişlərə uyğun həyata keçirilməlidir. Bu qaydaların riayət edilməsi ictimai yaşayış obyektlərinin rəhbə şəxsləri, əməkdaşlarının eyni zamanda xidmətlərdən istifadə edən müştərilərin birbaşa öhdəliyidir. Qaydaların pozulması qanunvericilə nəzərdə tutulmuş inzibati və cinayət məsuliyyət yaradır. Eyni zamanda 18 may 2020-ci il saat 00:00-dan bütün ölkə üzrə muzey və sərgizalların fəaliyyəti bərpa olunur. 65 yaşdan yuxarı insanların evdən çıxmasına tətbiq olunan qadağa aradan götürülür. Bununla belə 65 yaşdan yuxarı şəxslər COVID-19-a yoluxma risk qruplarına daxil olduğundan evdən zəruri hallarda çıxmaq tövsiyə edilir. Eyni zamanda insanların sıx toplaşdığı məkanlarda olmamaq, sosial məsafənin gözdənilməsi, qoruyucu vasitələrdən istifadə zəruridir.